Selam aziz dostlar. Bu videoda Azərbaycan arasında baş vermiş Xürrəmlər hərəkatını nəzərdən keçirəcəyik. Xürrəmlər hərəkatına Babək başçılığı edir. Babəkin başçılığı da bu üsyan Ərəb xilafəti ərazisində olan ən büyük üsyanlardan biriydi. Babək də Şəsmar kimi Ərdəbil mahalına anadan olub. Xürrəmlər hərəkatı Cənubi Azərbaycan arasında olan Bəzdin dağlarına baş vermişdi. Üsyançıların mərkəzi Arazdan cənubi şərqdə yerləşən Bəz qalası olub. Üsyana başlayanda Babəkin 18 yaşı olub. Xürrəmlər hərəkatı düz 21 ilə yaxın davam etmişdi. Babəkin adı əvvəlcə Həsən olur, sonradan bu Babək adını özünə götürür. Əvvəlcə Babəkin ərəblərə qarşı müharibələrinə baxaq. Cənubi Azərbaycanda Xürrəmlər hərəkatı 816-cı ildə baş verir. Üsyançılar sayı 10 min, 25 min, sonra 100 min, hətta Azərbaycanla deyiləmdə 300 min çatır. 816-819-cu illərdə Babək bütün Cənubi Azərbaycanı ərəblərdən azad edir. Bir çox yerli məlihlər Babəkə müttəfiq olur. Və 819-cu ildə Xəlifə Mamun Babəkə qarşı Yahya ibn Məzin başçılığı altında ilk dəfə nizamlı ordu göndərir. Baş verən vuruşmada heç biri bir-birinin üstün gəlmir. Sonra Babəkə qarşı ikinci ordu göndərilir. İsa ibn Məhəmməd Babək onu məğlub edir. Vuruşma ildə vuruşma başlayır. 821-ci 823-cü ildə sonra Zürek ibn Əli Əhməd ibn Cüneydin başçılığı ilə qoşunlar göndərir. Bunlar da bu qoşunun orduları da məğlub edir. 827-ci ildə xəlifə ən bacaraqlı sərkərdən biri olan Məhəmməd ibn Ət-Tusin başçılığı altında 150 min Babək xürrəmlərə qarşı ordu göndərilir. 150. Babəkə qarşı göndərilən 4-cü ordu olub. Təxminən 2 ilə yaxın tərəflər arasında müharibə olur. 10 ili müharibədə bu qədər ərəblər Bəz qalasına yaxınlaşmamışdı. Ərəb ordusu Bəz qalasına təxminən 30 kilometrinə yaxın yaxınlaşa bilir. Cənubi Azərbaycanda Bəzdən 30 km aralıqda Həştadsar dağı yaxınlığında Xürrəmlərlə Ərəb ordusu arasında böyük döyüş olur. Bu döyüşdə Məhəmməd Ət-Tusi öldürür, Ərəb ordusu darmadağın edir. Ərəblər 30 min döyüşçü itki verirlər. Demək olar ki, bu 4-cü ordu ki, hansı ki Babəkə qarşı göndərilmişdi. Bu ən böyük, demək olar ki, müharibə oldu Babəklə ərəblər arasında. Ərəb tarixçilərinin dediyinə görə üstünlük həmişə Məhəmməd ibn Ət-Tusinin tərəfində olub. Ancaq bir döyüşdə Babək Ət-Tusinin ordusunu darmadağın edə bilib. Sonra Xürrəmlərə qarşı İbrahim ibn Əl-Leysin komandaları altında 5-ci dəfə oldu göndərir. Lakin Babək onu da məğlub edir. Demək olar ki, 11 il ərzində xilafətin 5 ordusunu Babək məğlub edə bildi. İsfahanı Xürrəmlərin başçılığı Əli ibn Məzəkanla bir yerdə üsyan qaldırıb 20 min döyüşçü ilə Babəkin tərəfinə keçirlər. Babəkin gözünə göz qatır. İndi Babəkin arasında şimaldakı müharibələrinə baxaq.
Xürrəmlər müharibəsini istifadə edən Arranda öz başına qədən Avaranş adlı birisi olur. Alban ve Erməni knyazlıqlar arasında hücumlar edir, basqınlar edir, talançılıqla məşğul edir. Sünük nəslin böyüyü, hökümdar Vasaq Babəkə sağır, 822-ci ildə Babətə gəlib Avaran şahı darmadağın edir, qaçqın alan salır. Şimdi Arazın şimalda Babəkin ilk qələbəsi idi. Uti, Beyləqan, Sünük və bir çox şimal ərazilər Bayatı Xürrəmənin tabiına keçir. 826-cı ildə Beyləqanlılar üzərlərinə qoyulan Bacın tabına dözməyərək üsyan edirlər. Alban knyazı Stepanos Babəki çağırır. Babəki də gəlir, onları darmadağın edir. İkinci qələbəsi Babəkin. 829-cu ildə Beyləqanlılar yenidən üsyan qaldırır. Bercər vilayətinə hücum edirlər. Xürrəmlər gəlir, yenə məğlub edirlər üsyançıları. 830-cu ildə Beyləqanlılar üçüncü dəfə üsyan qaldırırlar. Arranın 8 vilayətinin bir ilələrində saxlayırlar. Babəkin ordusu qalanı almaq üçün Araza keçir. Amaras vilayətinin düşərgə salır. Qalanı almaz olduğunu görür Babək. Üsyançılarını qətiyyətən görərək dinç yolunu üsyanı yatırmaq istəyir. Onlara bir çox vədlər verir və Sərkədəsi Rüstəmi qoyub, əmr edir ki, qalaçılarla vuruşmasın, onları xoşluqla itaətə cəlb etsin, özü çəkilir ki, geri. Lakin Rüstəm Babəkin tapşırığına fikir verməyib, qalada möhkəm yer tutanla müharibəyə başlayır və qaladakılar onu məğlub edə bilirlər. Demək olar ki, Babəkin ordusunu ən birinci məğlub edən Beyləqanlılar olur. Onlara Pavlikanlılar da deyirdi. Babəki daha qoşun göndərmir şimala Azərbaycana. Bununla da Arazın şimaldan bütün müttəfiqlərini itirir. 830-cu ildə Həsvan Həmədan İranın şimal bölgəndə yaşayan əhali Xürrəmidini qəbul edib üsyan qaldırırlar. Amma baş verən döyüşdə xilafət ordusuna 60 min üsyançı verib darmadağın olur. 14 min üsyançı Bizansa qaçır. 835-ci ildə Babəkə qarşı Əfşinin başçılığı ilə Türk sərgəsi o böyük ordu göndərilir. Bizansla sülh bağlayan Ərəb xilafət Bizansa qarşı döyüşən ordunu da və Arazdan şimalda olan Alman və Erməni knyazlıqların qoşunlarını da Xürrəmlərə qarşı göndərir. Demək olar ki, Babək hər tərəfdən sıxışdırılır. Əvvəlki ordulardan fərqli bu orduya bir çox türk sərkərdələri başçılıq edirdi. Türklər çoxluq təşkil edirdi o bu orduda. 835-ci ildə Babəkin sərkərdəsi Maviyə məğlub olur. Sinbay adlı yerdə ərəblərə. Arşak yaşayış məntəqəsi yaxınlığı Xürrəmlər ərəblərə vuruşmada yerindən məğlub edirlər. Bu vuruşmada Xürrəmlər 1000 nəfər itirirlər. Sonra Babəkin ən güclü sərkərdən olan Türk Tərxan Ərəblərin casusu tərəfindən öldürülür. Bir neçə dəfə Xürrəmlər Ərəblərin karvanlarını ələ keçirir. 836-cı ildə Babək Buğayıl Kəbirin 1000 nəfərlik dəstəsini məhv edir. Sonra bu Buğayıl Kəbirin ordusunu tamamilə darmadağın edir. Bir neçə sərkərdə öldürülür. Tarxan öləndən sonra Ərəblər qətiyyətli hərəkət etmək, Xürrəmlər isə dalbadal məğlub olmağa başlayırlar. 837-ci ildə Afşin xəlifədən böyük qüvvə alır. 80 minlik orduya Türk sərkərlər başçılıq edirdi. Cəfər İbn Dinar, Əbu Səd və Buxara Xodat Türk sərkərdələri və könüllülər qalan ola bilirlər. Bəzi uğurlu döyüşdə, 2 illik döyüşdə Xürrəmlər 100 min, Ərəblər 100 min, Xürrəmlər 80 min itki verir. Bəzi Ərəb tarixçilərinin bildiyinə görə 21 il müharibədə
Xarab ordular 255 min, bəzilərdə 500-600 min, hətta 1 milyon 2 verən veri deyənlər də var. Xürrəmlər Afşin ordusuna qarşı 80 min 2 verib. 830-cu ildə Mərkəzi İran Xürrəmləri 60 min 2 verib bir döyüşdə. Rəvayətə görə Möhtəsim Babəkin edamdan bir qədər sonra peşman olmuşdu. Deyir ki, Babək kimi oğullar 300 ildə bir dəfə olur. Həqiqətən də Babək, Spartak kimi, Hannibal kimi sərkərdələrlə müqayisə olunacaq bir sərkərdə idi. 21 Ərəb Xürrəmi müharibəsində hər iki tərəfdə müxtəlif millətlər iştirak edir. Ərəb, Kürdlər, Farslar, Albanlar, Ermənilər, Cənubi Azərbaycanlılar. Spartakın üsyanından 16-cı əsrin əvvəlinə kimi Almaniyada kənd inqilabına qədər Avropada 16 əsrdə belə böyük üsyan olmamışdı. Dinlədiyiniz üçün sağ olun.